Böyük məqsədlərə yalnız xırdalıqları dəf etdikdən sonra nail olmaq mümkündür. Gandhi deyib, əgər dünyanı dəyişmək istəyirsənsə, özündən başla. Bizə bəxş olunanları, təbiəti, kiçik məvacib əvəzinə bizim arxamızca yaratdığımız natəmizliyi sərgəyə salan yaşlı nəslin nümayəndələrinin əməyini dəyərləndirməliyik. Axı, heç birimiz istəmirik ki, bizim ümumi evimiz zibilliyə bənzəsin. Vətənimiz isə bizim ümumi evimizdir. Səhər saat 6-da yol kənarında kiri təmizləyən yaşlı qadın da bizim böyük ailənin dəyərli bir üzvüdür. Biz davranışımızla nümunə olmalıyıq. Biz bir insanı dəyişəriksə, o da başqasına təsir etmiş olar. Beləliklə də bu mexanizm sonsuz olaraq inkişaf edərək, bizim dünyamızın hər gün daha yaxşı olmasına yardım edəcək.